Müasir dövrümüzdə zaman az edəcəklərimiz isə çox və nəticə etibarilə həm zamanımıza, həm də büdcəmizə qənaət edib, ev işlərinin hansısa şəkildə öhdəsindən gəlmək istəyirik. Bunun üçün ya müəyyən büdcə ayırıb ev köməkçilərinə müraciət etməliyik, ya da bütün bu işləri görəcək bir avadanlığın olmasını xəyal edirik. Artıq arzularınız gerçək oldu. Bəli, heç təəccüblənməyin, sizin bütün arzularınızı reallaşdıracaq məşhur Amerika brendi iRobot'un Roomba adlı robot tozsoranı artıq Azərbaycanda. Roomba'nın istifadəsi çox rahatdır. Proqramlaşdırılmış ağıllı beyni ilə siz evdə və ofisdə olmadığınız vaxt belə sadəcə proqramı seçməyiniz kifayətdir ki, evə döndüyünüz zaman tərtəmiz, parıldayan döşəmə üzünüzə gülsün. Çəkisi 3 kg 600 gram, hündürlüyü 8, diametri 33 cm olan yüngül və yığcam olmaqla böyük işlər görən Roombanı siz həmçinin özünüzlə istədiyiniz yerə də apara bilərsiniz. Bu barədə iRobot'un Azərbaycandakı təmsilçisi Elşən Quliyev məlumat verdi. Gonna dance into the sea. All I want is you, you're my shade. Never seen a girl that so jolly. All I want is you, you're my shade. I will take you higher. Hörmətli bəylərimiz, qarşıdan gələn 8 mart bayramında iRobot sizin xanımlarınız üçün ideal bir hədiyyə ola bilər. Həmçinin siz tək şəxsiyyət vəsiqəsi ilə faizsiz kreditlə də əvəz edilməz Roombanı əldə edə bilərsiniz. Həyat tərzinizi Roomba ilə asanlaşdırın. Bu şansı qaçırmayın.